danışanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız laylanır, anamız öz südüyle içirir ruhumuza bu dildə gülə-gülə. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizlə ehdi peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Bizim uca dağların sonsuz əzamətindən, yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, min düzünün muğanın sonsuz genişliyindən, ağ saçlı babaların əqlindən, kəmalından, düşmən üstünə cuman o qıratın nalından, qopan səsdən yarandı. Sən xalqımın aldığı ilk nəfəsdən yarandı. Ana dilim səndədir xalqımın əqli hikməti. Ərəb oğlu Məcnunun dərdi səndədir açmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqlarla dolu tarixi vərəqlənir. Səndə neçə minlik mənim mədəniyyətim, şan söhbətim saxlanır. Mənim adım sanımsa, namusum vicdanımsa. Millətlərə, xalqlara, xalqımızın adına məhəbbət dəstanları yaradıldı bu dildə. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimiz tək qoruyub